Birinci şov gösterirler. Arkadaşım, üçüncü şov lan. Şov iki saattir. Ona lazım olan bakanlar bakır, çıkır gelir. Yasamanı var, bir tane sənədin gedirsən, get filan rayondan gətir sənədi. Hansı rayonda yaşıyorsan oradan sənəd istəyirsənlə. Hər yəmə elədirsə mənim ölümü niyə gətir Qaradağa qoysun? Gətir qoy Yasamanı rayonunda. Oradan da dərbədər elin başqa yerlərə aparın. Mən nə eləməliyəm? Sizindir. Nə desəniz, biz də sizin yanınızda. Mən də ona görə deyirəm ki, oran biz razı deyilik. Başçı yuxarıdan aşağı düşmədi. Yenə də şəhid ailəsinin başını allatdılar, öz ayaqlarına qaldırdılar. Həmişə olduğu kimi 3 aydır bax belə gedir. Vəziyyət budur. Xəzər televiziyası gəldi çəkib ki, şəhid ailələri şəhid qəbrlərini dağıdırlar. Ehtiramsızlıq, hörmətsizlik edirlər şəhidlərə qarşı. Amma biri bir dənə çıxardı mikrofon vermiyor şəhid anasına, şəhid bacısına ki, niyə eləyirsən axı, bu səbəb nədir? Yəni normal düşüncəli insan heç vaxt səbəb şəkildə heç nəyə əl vurmaz, nəinki qəbirə, düzdürmü?